Gəncədə narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini Asəf Quluzadə saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə onun üzərindən psixotrop maddə metamfetamin aşkarlanaraq götürülüb. Asəf Quluzadənin evindən isə 130 gram çəkidə metamfetamin aşkar edilib. Polisin digər əməliyyatı zamanı şəhər ərazisində silsilə oğurluq etməkdə şübhəli bilinən yeniyetmələr saxlanılıb. Məlum olub ki, saxlanılan şəxslər iki mağazadan 3500 manata yaxın pul oğurlayıb. 20 ilə yaxındır, yalnız ondan əziyyət çəkirəm. Narkoloji dispanseriyada da çox da nömrə ilə əlaqədar, vaxt saxda da elə bir əlaqə saxladım, pulu göndərdim, sonra getdim qəbirsanlıq var, imam şeydə, Yevlox şəhərdə. Qəbirsanlıqda dediyi yerdən gördüm, çıxdım, gəldim.